Müsahibim jurnalist İdrak Abbasovdur. Bugün Azərbaycanda Aşura günü qeyd edilir. Siz jurnalist kimi Azərbaycanın müxtəlif məscidlərində olubsunuz. Yəni Bakı şəhərinin, paytaxt Bakının mərkəzi məscidlərində və Bakı kəndlərinin məscidlərində olubsunuz. Təəssüratlarınız necədir? Yəni Azərbaycan bir İslam ölkəsidir. Hər il olduğu kimi bu ildə Azərbaycanda Aşura mərasimi icra olundu. Xüsusilə də Azərbaycanın Şia əhalisi yaşayan bölgələrdə və xüsusilə də Bakı şəhərində. Bəli, biz bugün bir neçə jurnalistlə bir neçə məsciddə olmuşuq. Eyni zamanda Bakı ətrafındakı kəndlərdə, ziyarətgahlarda müşahidə eləmişik prosesləri. Bu il adətən mən keçən illərdə də həmişə olurdu, müşahidə edirdim. Yəni ən nazı bir jurnalist kimi də iştirak edirdim və çox vaxtı bir fərd kimi də, yəni bir müsəlman kimi də iştirak edirdim bu mərasimlərdə. Bu il mən xüsusilə canlanma gördüm. Yəni daha əhali çox idi. Yəni bu ibadətdə, bu mərasimlərdə iştirak edənlər və xüsusilə də müşahidə etdiyim başqa bir məsələ də vardı ki, bütün çağırışlara, yəni ki, dünyəvi çağırışlara və yanaşmalara baxmayaraq bu dəfə də insanlar rastlaşdım ki, özlərinə xəsarət yetirirdilər, zəncir vururdular, sinə vururdular və s. Düzdür, mən din məsələləri üzrə ekspert deyiləm, mən bilmirəm bunlar yəni nə qədər dini baxımdan məqbuldur. Hər halda müşahidələrimə görə yəni mən bu şeyləri, bu məsələləri gördüm. Amma Azərbaycanın dini rəhbərləri çağırış etmişdilər ki, özlərinə xəsarət yetirməsinlər, daha yaxşı olar ki, qan çıxarmaq əvəzinə qan versinlər. Yəni xəstələrə, imkansızlara qan versinlər. Belə kampaniyalarla rastlaşdınız mı? Bəzi məscidlərdə belə kampaniyalarda olubdu. Xüsusilə Təzəpir məscidində və digər yəni yerlərdə də olubdu. Yəni məscid olmayan yerlərdə də olub belə kampaniyalar və bu təqdirə layiq kampaniyadır. Mən istərdim ki, məsələn, hazırda yəni şəkildə görünən yəni Nardaran piri və yaxud da ki, digər yerlərdə də bu kampaniyalar həyata keçirilsin. Çünki bir müsəlman əgər dindardırsa və Allaha inanırsa, o ilk növbədə bilir ki, çox gözəl bilir ki, Allah Taala ona verdiyi cismi, yəni bədəni əmanət verib. Əmanətə hər hansı bir formada xəsarət yetirmək bağışlanılmaz günah sayılır. Yəni mən yenə deyirəm, dini mən ekspert deyiləm, amma hər halda bildiyim mən də yəni ki, bir sıravi müsəlman kimi məsələlər var. Əlbəttə ki, qan versəydilər daha yaxşı olardı. Siz Nardaran pirində də olubsunuz, Nardaran məscidində olubsunuz. Orada mərasim necə təşkil edilmişdi? Məsələ ondadır ki, biz ümumiyyətlə Nardarana eşitdik ki, yəni ki, bu son vaxtlar xüsusilə də bu hicab məsələsi ilə bağlı, yəni ki, orta məktəblərdə orta məktəb şagirdlərinə hicabın qadağası ilə bağlı Təhsil Nazirliyinin qərarından sonra biz orada aksiya gözləyirdik və biz ümumiyyətlə yalnız orada deyil, Təhsil Nazirliyinin binasının qarşısında olmuşuq. Düzdür, polis nəzarətində idi, amma Nardaranda yəni əsas açıq deyək ki, bir fikirləşdi ki, nəsə bir aksiyazat da olacaq. Amma yenə də həmən qaydada mərasim qeyd edilirdi, yəni Aşura mərasimi qeyd edilirdi. Əlbəttə, Aşura mərasimində dini xütbə ilə bərabər biz bəzi siyasi çağırışlarını eşitdik. Yəni burada məsələn hamımızın deyək ki, qəbul edə biləcəyimiz şüarlar, məsələn Qarabağ torpaqlarının azad olunması ilə bağlı şüarlar səsləndi. Ondan sonra korrupsionerlərə, rüşvətxorlara lənət duaları oxundu. Eyni zamanda hicab, məsələn biz ölərik hicabdan əl çəkmərik kimi şüarlar səsləndirildi və insanlar hicaba xüsusilə də görürdü ki, orada yəni ki, dindarlar yığışmışdı əsasən, xüsusilə də o tribunaya yaxınlaşanlar dindarlar idi. Onlar yəni hicab məsələsində çox emosional davranırdılar. Mən qadınların dini geyim modasına baxıram, müxtəliflik çoxdur. Yəni həmi deyək Səudiyyə dini modası var, orada geyim modası var. Həm İran, həm Əfqanistan, eyni zamanda həm də bizim ümumi, yəni Azərbaycan din modası var. Yəni ona uyğun olaraq yalnız yaylıqda gələnlər də var. Yəni çox maraqlıdır. Siz necə gördünüz bu spektri? Yenə də qeyd edim, mən din məsələləri üzrə mütəxəssis olmadığıma görə və çox təəssüf ki, bu geyim məsələlərində mən çox yaxşı seçə bilmirəm hansı, yəni sizin qədər hər hansı mən seçə bilmirəm hansı.
nədir? Mən bildiyim bir çarşabdır. Bəli, yəni ki, qara örtüklü başlarına salırlar. Bu belə xanımlar var idi orada. Yəni bu başın bağlı olması, ümumiyyətlə baxın, çarşablı. Baxın, o qədər də çox deyir. Bax, çarşab görürsüz, şəkillər göstərir. Yox, yəni ki, çarşablı və yaxud da ki, ümumiyyətlə Azərbaycanın öz milli geyimi var, bizim nənələrimizin. Baş açıq da var. Bax, görürsüz, baş açıq qadın da bəli, var. Bəli, bu gün də biz kəndlərimizə gedirik, həmin nənələrimizdə, analarımızda biz həmin geyim görürük ki, qorunub saxlanılıb da Azərbaycanın öz milli geyimi var. Yəni bu milli geyimdə dini, yenə deyirəm, mütəxəssis olmasam da bilirəm ki, o dini tələblərə, yəni ki, uyğundur. Ancaq o geyim böyük insanlar, yəni yetkin insanlar da bunlar artıq bunların özləri bilərlər, istəyirlər ümumiyyətlə nə və onların azadlıqları və hüquqları da əlbəttə olar çarşabda da, ərəb də, nə bilim, istənilən geyimdə ola bilərlər. Yəni nəzərə almalıyıq ki, eyni zamanda İslam'a ve ümumiyyətlə heç bir dinə uyğun olmayan geyimlərdə olan xanımlar da var, hansı ki yarı sılfaq gəzirlər. Yəni belələri də var. Əgər bunlara o hüquq tanınırsa, həmən o yetkin xanımlara da çarşab hüququ da gəzmək hüququ tanınmalıdır. Yəni dözümlülük var əhali arasında. Yəni çarşabsız insana, xüsusilə də Nardaranda görünür ki, pirin yanında insanlar lap baş açıq da budur. Görürsüz, lap bir məscidin yanında baş açıq da gəzirlər. Yəni insanlar buna dözümlüdür. Əlbəttə ki, dözümlüdürlər. Mən çox gözəl yadımdadır ki, 2-3 il bundan qabaq xaricdən jurnalistlər gəlmişdi. Mən onları Nardarana apardım və bunlarda elə bir xof var idi ki, Nardarandakı insanlar, dindarlar və xüsusilə də o pirdə xidmət edənlər, bunlar yəni İraq olsun onlardan, onlar adam yeyənlər kimi belə bir təsvir edilmişdi onlara. Onlar yəni xristiyan dininin və nümayəndələri idi ki, əcnəbilər qərb ölkələrindən gəlmişdilər. Onlar yəni çox onlar da buraxdılar məşhdə, onlar da girdilər, yəni ziyarətlərdən nəzir də qoydular. Yəni dözümlülük var. Dözümlülük var və onlar necə hansı şəkildə dözümlülük göstərirlərsə, həmən o dedim ki, düzdür, lap da belə açıq-saçıq geyinən xanımlara onlar dözümlü deyillər. Heç mən də dözümlü deyiləm hardasa, lap belə açıq-saçıq geyinən insanlara. Ancaq onlar normal şəkildə geyinən xanımlara dözümlüdürlər və tam haqları var ki, onların da geyimlərinə, yəni öz dini geyimlərinə başqaları da dözümlü yanaşsın. Bu başqa məsələdir. Yəni orta məktəblərdə az yaşlılar və s. mən şəxsi fikrimdir. Yəni deyirəm, mən məsələn mənim də qız övladım var. Mən onun başına heç vaxt çarşab salmaram. Əgər öz böyüyəndən sonra o işdə istəsə çarşab salmaq sala bilər. Tərkib necə idi? Yaş tərkibi insanların. Mən baxıram ki, cavan, hətta uşaqlar da var. Məsələn, uşaqların belə dini paltarda, dini geyimdə, xüsusilə də qızların çarşabda belə mərasimlərə gəlməsini necə qiymətləndirərdiniz bir jurnalist kimi? Sizə necə təsir bağışladı? Yenə də o əvvəlki fikrimə qayıdıram ki, bəlkə də mən bayaq dedim, mənim də evladım var, mən ona çarşab başına salmayacağam, özü istəsə salacaq. Bəlkə də valideynin borcudur ki, evladını dini adət-ənənə uyğun böyütsün. Bu bəlkə belədir, yəni mən bilmirəm sadəcə. Bəlkə o baxımdan insanlar düz eləyirlər. Ancaq mən onun əleyhinəyəm ki, 3 yaşında, 2 yaşında bir qız uşağın, mən özüm rastlaşdım orada qabağına, bu da var, bəli, başına, bəli, başına qara bir örtük salasan, onun o heç nə dünyanı da dərk eləmir. Və yaxud da ki, 6-7 yaşında uşaqları mən gördüm əllərində, yəni yalnız hətta Nardaranda. Hətta təbliğat materialları, qəzetlər paylayırlar 6-7 yaşında. Yalnız Nardaranda deyil, digər yerlərdə də mən rastlaşmışam ki, az yaşda, çox az yaşda uşaqlar var, əllərində zəncir var, zəncirlə özlərini, nə bilim, uşaqları yəni təhrik edirlər, ya da ki, uşaqlar özlərini böyük göstərmək üçün bunu özləri eləyirlər. Mən başım çıxmır bu nə məsələdir. Amma mən xüsusilə də uşaqların bu məsələyə biraz qatılması. Qoy özü ağlı kəssin. Sən göstər ki, Allah Taalanın yolunu göstər, ibadəti ona öyrət və yaxşı nədir, pis nədir, bunu göstər, amma uşağa bir vasitə başına bir 2-3 yaşında uşağın başına çarşab keçirtmək və yaxud da ki, əlinə zəncir verməyə mən əleyhinəyəm. Mən öz övladlarımı belə eləmirəm. Onlar dünyanı dərk edəndən sonra istəsələr bəlkə ulama olsunlar, özləri bilərlər. Əlbəttə ki, mən istəmərəm ki, məsələn o qərb sayaq da geyinsinlər, mən müsəlmanlığımı da yaddan çıxartmıram. Amma hər halda adam qoy özünü dərk eləsin, özü seçsin. Sən sadəcə ona yolu göstər. Yolu göstər. Yəni o 3 yaşında adam heç nə bilmir dünyada nə var, nə yox. Onu hardasa mən başa düşə bilmirəm biraz. Şeyxül İslamın çağırışına əməl edirdilər məscidlərdə bu qan vermə kampaniyasına. Çox idi mi insanlar? Mən şeyx barədə də düzdür, mən indi jurnalistdən bir balaca məlumatlıyam bilirəm. Ancaq onu bilirəm ki, bizim bir çox bölgələrdə, məsələn, Qurban bayramı olsun, ya digər dini mərasimlər olsun, şeyxin fitvasına, bilmirəm bu şeyxin öz problemidir, yoxsa cəmiyyətimizin problemidir, daha çox qulaq asılmır. Məsələn, İran, yəni ki, şeyxlərindən, İran məscidlərindən alimlə dini alimlərindən gələn o
fətvalara qulaq asırlar. Məsələn, onlar bildirsələr ki, filan gün qurban bayramıdır, filan gündə qurban kəsiləcək. Onlar desələr ki, bəli, ay cəmaat, gedin zəncir vurmayın, sinə vurun, gedin qan verin, onlar gedib qan verəcəklər. Bu cənub zonasında belədir də? Yalnız cənub bölgəsində deyil, bu elə məsələn Bakıda da belədir və digər bölgələrdə də belədir. Xüsusilə də Şiə bölgələrində belədir. İctimai təhlükəsizlik necə idi? Yaxşı təşkil edilmişdimi? İranda çünki məsciddə, Şiə məscidində partlayış olubdu, çox sayılı ölənlər var. Görünür ki, mən açıq deyim ki, sadəcə bizim bəxtimiz gətirir, sadəcə görünür ki, biz Allahın da bizə yazığı gəlir və həmən o işləri törədənlərə hələ ki, elə bir günah etməmişik onların qarşısında. Yəni, bir yəqin belədir. Yoxsa mən Azərbaycan təhlükəsizlik orqanlarının əməklərini də aşağılamaq istəməzdim. Ancaq Nardaran kimi, məsələn, 8 min bu buranın əhalisi var və yaxud da ki, digər yerlərində təhsil nazirinin qabağında 20 dənə polis maşını düzməklə deyil, məsələn. Nardarana faktiki bu polis gəl bilmir. Nəyə görə? Çünki orada dini etiqad daha çox güclüdür və digər yerlərdə... Bəlkə mülki geyimlərdədir, siz görməyibsiniz. Olsun da, yəni orada şərait elədir ki, yəni bir dənə məscidləri biz deyək ki, bizdə məscidlərə terrakt olubdur, başqa yerlərdə terrakt olubdur. Sadəcə görünür ki, hələ Azərbaycanda, mən açığı yenə deyirəm, aşağılamaq istəmirəm onların fəaliyyətlərini, ancaq düşmən istəsə, istənilən halda, yəni ki, bizim hər tərəfdən düşmənlərimiz var da, istəsələr, məncə eləyə bilərlər terrakt, yəqin hələ istəmirlər. Belə, yəni ki, mən ciddi, bizim polis daha çox mənim üçün əlində dubinka haqqını o gün tələb edən bir adamı döyən bir şeydir. Onun xüsusi bir əməliyyatsız ad deyil mənim gözümdə, bu belədir. Sahibə görə çox sağ olun. Bugünkü qonağım jurnalist İdrak Abbasov idi. Sağ olun. Təşəkkür edirəm.